İndi bütün kommunikasiyalar açılandan sonra əlbəttə biz qayıdacağıq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. Bu fikirləri Prezident İlham Əliyev Bakının Binəqədi rayonunun Xocasən qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə mənzillərin və avtomobillərin təqdim olunması mərasimində çıxışı zamanı deyib. Üç tərəfli 10 noyabr bəyanatında göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə mahalıdır, İrəvandır. Biz qayıdacağıq əlbəttə, dövlət başçısı bildirib.